Ana xanım, nə olub? Niyə səbisiyle bizi döyməyə gəlmişsiniz? Yo, Allah eləməsin. Tural usta, siz niyə döyürəm? Nə olacaq bundan artıq? Maşının motoru vurub. Maşının motoru vurub. Bəli. Niyə vurub? Öz işini peşəkar görə bilmən ustalara görə. Mən bu Sumqayıta gələndən sonra bu narazılıqları çox eşidirəm. Amma burada yox, Sumqayıta yaxın bir yerdə. Bəli. Masazırda vurub Ad maşının deməyim. motoru və gəlib oranda ifşa edəcəm. İnşallah bu videodan sonra məni kimi istəmirəm ki, digər müştərilər də oradan narazı ayrılsınlar, alladılsınlar belə. Sizi görüb maşının nömrəsini görən həmənki servis xanımla əlaqə saxlasın. Heç olmasa bir balaca nəsə köməyə dəyərsə, problem olmasa, amma biz demişik məsləhət deyil, yəni də özünüz bilərsiniz. Ara qatanlıq kimi çıxmasın. Deməli, yağ dəyişməyə getmisiniz. Yağ dəyişiləndən sonra karterin boltu boş qoyulub, gedə-gedə yerdə yağ süzülür, maşın mühərrik vurur. Bizdə mühərrik yığılıb. Sizə demişdiniz ki, mühərrik yığılsa, yaxşı çıxsa gələcəm sizdən bir yerdə çəkiliş eləyəcəyik. Bəli, mən söz vermişdim, söz verdiyim kimi də bütün hər kəsi bax Tural 023 avtoservisi seçim etməklərini məsləhət görürəm. Burada tək Chevroletə yox, digər markalı maşınlara da eyni zamanda Çangan markalı maşınlara da baxılır. Vallahi həqiqətən ürəklə deyirəm. Yəni bu bir reklam deyil, çünki mən pulumu vermişəm, işimi gördürmüşəm. Düzdür Tural bəy? Siz verdiyiniz sözü bəzi bizim kişi müştərilərimiz var, keş onlar da yerini tutuyordu. Çoxsu deyir, gələcəm, gəlib çıxmalılar. Özünüz bilirsiniz niyə deyirəm gələcəm. Da tövbə eləmişik sizə görə bəzi şeylərə. Ona görə də yəni həqiqətən bundan sonra da maşının digər inşallah ki, növbəti maşınım gəlir, o maşını da sizə İnşallah xeyirli uğurlu olsun maşınımızda. Siz də tez-tez efirlərdə görürük. Bundan da daha ucalıqlara sizi görməyə arzu edirik. Bizdə model fərqi yoxdur. Siz popularsınız, gündəmi zəbt eləmişsiniz. Yox, maşallah olsun, inşallah yaxşı olar. Bir iş birliyimiz də olar bizim, Allah qoysa bundan da gözəl olar. Bizim servisdə Sumqayıt filialında çox adam soruşur. Kotecə gedən yol, Nasosliyə gedən yolun üstündədir. Bərpa xəstəxanasına keçəndən sonra Ləman Mebel özü, yəni Tural Avtoservis 023. Çox rahat yerdədir, düz yolun qırağıdır. Fərqi yoxdur bizim üçün model, marka, amma əsaslı olaraq Chevrolet və Çangan olan avtomobillər, yeni müasir avtomobillərin hər birinə, hər bir növünə xidmət göstərilir. Həftədə 2 dəfə, 3 dəfə də burada oluram. Sağ olun, salamat qalın.